Mən bir haşiyə çıxmayım. Elə söhbət sizdən gedir. Dədə Süleyman. Süleyman Abdullah və Əsamşaşlar əziz nəyəcəlimiz 1939-cu ildə Füzuli rayonunun Qoş Əhmətli kəndində dünyaya göz açıb. Bizə belə söylədilər ki, Qoş Əhmətli kəndinin elə bir dağı, yamacı, bulaq başı olmayıb ki, Dədə Süleyman hələ uşaqlıq illərində səsini orada yoxlamasın. Yəni təbiətin qoynunda yoxlamasın. Xüsusilə də radiodan eşitdiyi mahnıları xüsusi bir zövqlə, şövqlə, zümzümə edərmiş. Bəli. Hə? Amma onun həyatında olan təsadüfi bir görüş tale yolun, sənət yolun tamamilə dəyişdi. Söhbət bilirsiniz də nədən gedir? Bəli, bəli. Dədə Süleyman, Seyid Şunski ilə 1958-ci ildə Seyid Şunski kənd toravizdəndir, Füzuli kənd toravizdəndir, uşaqlı rəqəbi veriblər də. O hər il mayda gələrdi Füzuliyə. Yəni, oranın ab havası da, Qarabağın ab havası, bulaqları, onu cəzb eləyərdi. Və o gələrdi, deyərdi ki, illa yaz da olsa, yay da olsa, mən gəlmişəm kəhli plov yeməyə. Çilo plov. Qarabağlar pişir onu. Və bir günlər mən elə 13 sinifdə oxuyurdum. Gördüm ki, rayondan bir maşın gəldi. Bizim direktora dedi ki, Şahı Məlimə. Sizdə mənim əsladım Rəvan olubdu. Rəvan. Rəvanı seyirsiniz ki, çağırır Füzuliyə ki, onun deyirlər səsi var. Bəli. Və bunlar da sevindilər, sevindilər ki, hə, doğrudan. Mən də gecə gündür zamanı qoyun otaranda da tutaranda, gecə yayılma çıxırdım, bax, yayılım bir sənədir. Bəli. Səhərə yaxın yox, gecənin bir aləmində götürürsən qoyun heyvanı, çıxsan otarmağa. Orada da səsim öz-özündən oxuyurdu. Məsələn, xanam oxuyurdu, seyid oxuyurdu, Qulu Əsgərov, İslam Rzayev, Yağub Məhmədov oxuyanda. Mən də onlardan yalandan öyrənirdim demək olmaz. Yamsılayırdım də. Yamsılamağın özü... Sənətin başlanğıcında bu oxuyurdu da olmadı. Nəsə, getdim Füzuliyə gördüm, ağbaş, qəşək, kərhli bir kişi. 75 yaş olan belə qəşək bir kişidir. Rəhməti Ağabal Abdullayev deyir ki, bəs... Rəvanı gətirmiş. Ona can, onun üçün məhzə mənə Rəvan deyirdilər. Adım da jurnalda Rəvan getmişdi. Onu da deyərəm, niyə? Dedi, nə bilirsən? Dedim, mahnı. Qulasiyarovun bəyəmir mənim var, deyə o vaxt, mənim yadımda deyəm. Biləyəli gözlünün qadına yandım, salalım sonra bəyəmir mənim. Bir dəfə qarılıb yana baxanda, ona baxanda, Min ilham alıram, bəyəmir, bunun zilini oxuyum, yana yələylər, orada oxuyurdum, bilmirəm, qəbul olundum, Asaf Beynalıya. Ağanın dərsində oturanda gördüm ki, burada o radioda işçilərim var, məsələn, Zeynəb Xanlarova, İslam Orzayı, Qulay İstəyir. Onlarla canlı təmas başqa bir aləm idi də, hə? Təmir dəyişildim ki, bunlar. Ümumiyyətlə, hər dövrün, Süleyman müəllim, cazə verir müdaxilə eləyim, hər dövrün bir ətri var, hə? Bəli, bəli. Bax, o dövrdən bu dövrə gəlmək, ya baxmaq, ya bu dövrdən o dövr çox fərqli görünür. Yox, hər dövrün, indiki dövrimiz çox gözəldir. Söhbət muğam mühitindən gedir, sənətdən gedir. Bu azadlıq bizə muğamatı, məsələn, dünyaya yaydı də, azadlıqda, onda qoymurdular, qəzəl oxuyurduq, çağırırdılar. Mən bilirsiniz, hansı müstəvidən yanaşıram, Süleyman müəllim. Yəni, peşəkarlıq baxımından, indi də gözəl. O illərlə, bu illərin fərqi çox mu var? Çoxdur, çoxdur, çox gözəldir indiki illərdir, çox. Qəşək müğənlərimi çıxıb, müğam oxuyanlarımı çıxıb. O vaxtı oxumaq... Amma hər halda keçmiş məktəbdir. Keçmiş, təmiz... Məktəb olaraq qalır bu həqiqətdən. Konservatoriyadır keçmiş. Cabbar konservatoriyadır. Bülbül konservatoriyadır. Üzeyir Bəyoğulların təməl daşını qoyur. Seyid. Ondan sonra gəlib Yağıb Məhmədov, Mütəllimov. Ondan sonra gəlib Arif Babayev, Ağxan Məllim, Halim. Görürsən, dünya səsi alıb. İndi görürsən, qoçaq dünyanı gəzirlər. O vaxtı biz gedəndə bir ay yoxluyurdular. Gərək bunun dədəsi nənə tutulmayıb ki, bu nə qayırıb ki, biz hiç görməyib. Amma indi elə pasportu qırıq qoltuğa idim. Zəng eləm, qoçaq haradasan, deyir Amerikada. Arif haradan gəlsən, Fransadan, qəliyan gətdin. Sən ölü yox, Allah hamd olsun qəliyan yox. Hamısı gəzdir. Fəriz müəllimin özü neçə dünyaları. Çox yaxşı. Çox gerirər. Dünyanın Bu altı qitəsinin birini gəzmirlər, bəlkə o da şimal buzunu oxuyar.
Hamısı bunlar gəlir. Maşallah deyək, maşallah. Maşallah, maşallah. Muğanda bir yenilik etmək ümumiyyətlə lazımdırmı, lazım deyilmi? Onu mən bilmirəm. Onu peşəkar sənətkarlar deyə bilər. Amma Cümşüd bəy, siz bilirsiniz, sizin atanızın belə bir fikri var. Deyir ki, dədə Süleyman, külçaxanlıq deyirsiz yeniliyə. Külçaxanlıq adı düz qalıb. Külçaxanlıq arışı əla. Nə deməkdir o? Külçaxanlıq, yəni o şirinlik deyə o. O külçaxanlıq gözəl deyirsən. Yəni o yeniliyə adına külçaxanlıq deyirsiniz. Hə, deyirsən ki, abi, nə qəşəng nəfəs elədi bu. O muğamda oxuyursan, bir var ki, sadə oxuyursan, sadə. Deyirsən, yaraman aman, ey sadə. Şəfai və süqədrin hicrə bimar olandan sor, zülalı zövqü şükün təşnə idi, dar olandan sor. Yaraman aman, ey ağa bunu bizə dərsin başlanıcı. Süleyman müəllim. Axıra qədər oxuyun. Oxumaq, çox oxumaq istəmirəm. Çox oxuyanda. Heç olmasa nəfəsiniz bitsin. Bax, məclisə gedir amma orada da qısa oxuyuram, gəllər deyəcək. Xeyr, siz bugün bizim sözümüzə baxacaqsınız. Yox, baxıram. Baxacaqsınız. Ağa ör gədirdi bizi. Şəfai vəsli qədrin. Şəfai vəsli qədrin. Hicriyləyəm. Bimar olandan soyur zülalı dövbü şövgün təşneyi didar olandan soyur yaraman aman aman olsaydı mən cahana gəlməzdim. Özümdən olsaydı mən cahana gəlməzdim. Gətirdilər məni, amma mən ana gəlməzdim. Bu damı eşkə məni xarab etdi danəy xalın. Ey firib verməsəydi balam, mən o danə gəlməzdim. Olmasaydı hər məkanda, olmasaydı hər məkanda nuru ruhun fəzayı. Olmasaydı hər məkanda nuru ruhun ey fəzayı. Qudsu qoyub bu məkana gəlməzdin. Görünməsəydi hər məkanda nuru ruhun görünməsədi hər məkanda nuru ruhun fəzayı qudsu qoyub bu məkana gəlməzdim. Ey bəhanə ilə yetərmiş üsalə aşıqlər və gər bilsəydim onu bir bəhanə gəlməzdim. Ay bəhanə
gelmiş Vüsal'a aşıklar. Meğer bilseydim onu bir bahane gelmez idi. Bu elimi de elime bağlamam benim ey yüz. Gülüm olsaydı eğer vallahi Gülistan'a gelmez idim. Ey könülde zehmi nihan olmasaydı ey seyir. Koşulsun bu esen senin yeleğe. Ey özüne pay götür hanın sesinden. Bülbülün gelb açan zümzümesinden. Cabbarın yanıklı zengülesinden. Doymayıp dağlar taşlar. Hele gel hele gel hele. Onların nişanı dostum bende var. Onların nişanı dostum mende var. Gel meclis kurak göy çemende var. Burada her karışta bir hanende var. Ancak bende durma yetiz ile gel. Gövheri nedir bizim torpağın? Gövheri nedir bizim torpağın? Rastı bile başla kesme ara gün ara gün ara. Bugün Kürçaylıdır senin konağın. Ancak bende durma yetizle gel aman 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 ay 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 ay. Yarım aman aman yar hey can hey. Allah'la bu ifanı alqışlayaq. Doğrudan da çox sağ olun. Sükuta gedənlərin hamısının bu haray bu ifa dilləndirdi. Mən bu arada bir məqama, bilmirəm, əslən uşaqlar siz diqqət elədinizsə, siz getmək istədiniz. Amma Süleyman müəllim sizə təslim olmadı. O keçid nə üçün idi, hə? Davamlı olmaq. Ay sağ ol. Səsimin işləyib işləməməyini bildim ki, ikinci dəfə getsəm o tutmaz, olmaz. Buna görə Feruz, can sağlığı versin, yenə deyirik. Doğrudan da deyir şagirdin, əsl tamaşaçılarımız üzü ağlığı, yəni ustadından asılıdır. Öyrədiblər, öyrənmişik. Öyrənmişik, öyrədəcəyik. Yəni həyatda hər şey bu və digər formada nağılvarı qövr edir. Bu həqiqətdir. Ancaq
Mən burada bir məqama toxunmaq istəyirəm. Cümşüd bəy, indi bir övlad olaraq sizdən görüb götürdükləri var. Birazdan da onun qəşəng şirin bəlağat səsini eşidəcəyik. Mən çox sevirəm Cümşüd bəyin səsini. Doğrudan ürəyimə yatan səslərdəndir Cümşüd bəyin səsi. Amma Süleyman müəllim, niyə öyrətmək istəyəndə olduz olmadınız demirəm, amma pedaqoji fəaliyyətiniz niyə olmadı sizin? Toyların, məclislərin çoxluğundan, ailə